Ərvin, sənin dünən şouda üzülməyin Əli Mirəliyevə çoxları fikirə çəkirsən, artist deyilədin. Üzülmədin, sadəcə sırf şou yaratdın. Heç aktrisa həmkarlarımı qoydum bir qırağa, mən aktör həmkarlarıma açıqlamaq eləmək məcburiyyətini özümü hiss edirəm, çünki onların ürəyi çox həssas olurlar. Mənim burada Hüseynə həmkarım deməyim onların qəlbinə toxunub, mən bunu bilirəm ki, Vayner aktör deyil. Hüseyni mən öz peşəmə yaxın bilirəm, çünki mənim işimlə onun işi çox oxşardı. Ona görə mən ona o cür deyib dəstək oldum. Amma qalın aktrisacılıqların heç birindən nə özür istəmirəm, nə də onlara açıqlama vermə məcburiyyətinə deyiləm. Ruhangiz xanım, Rahidə xanım, Abbas bəy, aktiv deyilsiniz maşın ətrafında. Bu durum sizcə, sizə nə qədər, vaxta qədər sərf eləyəcək? Öz adımdan danışıram. Yeri gələndə mövqeyimi bildirirəm. Əgər məni nəsə narahat eləyirsə, mən necə lazım sözümü də deyə bilirəm. Heç kimlə də çəkinmirəm. Mən çox səbirli və təmkinli insanam. Heç kimin qəlbini qırmaq istəmirəm. Baxmayaraq ki, ilk günlərdə mənim qəlbimi çox qırdılar və hörmətsizlik etdilər. Və mən hiss eləyirəm ki, Pərvin xanımın bir az nəsə mənə qarşı narazılığı var. Başa düşmədim. Sən elə söz deyirsən. Siz dediniz, Pərvin məndən narazılığı var. Mən sizə demədim. Pərvin. Sinir o qədər taram çəkilib ki, insan bir də olur. Yəni, mənim ən əziz adamın yanında olsa, yenə eyni hərəkət eləyəsəyəm. Bu sualım hamıyadır. Ən zəif kimi görürsünüz ki, üçlükdə onları yavaş-yavaş oyundan çıxara biləcəksiniz. Siz bu sualı verirsiniz. Avtomatik olaraq istər-istəməz siz burada kartları açmağa məcbur eləyirsiniz. Hər tərəfdən bir söz deyiləndə, sonra hadisələr başqa cür inkişaf eləndə, sən gözlədiyindən tamam əks olanda insan çaşır. Dünən məndə elə bir beynimiz xemi tam pozulmuşdu. Həyatda o qədər şeylər var ki, burada gedişatı oxşuyur. Əgər mən güclü oyuncu olsam, mən finalı görərsin. Əgər yox, tez çıxsan, deməli, mən zəif oyuncuyam. Kardioqram qoşursan, düz xət gedirsə, deməli, sən heç nəyi düzgün eləmsə, ölmüsən. Bu oyun da belədir, bu oyun da kardioqramdır. Aşağı temp gedir, qalxır yuxarı və bununla da, deməli, burada həyat var, davam eləyir. Canavar səni yiyir ətinə görə acdır, amma insan səni yiyir bilmir nəyə görə.